Hamiyə salan bir motorlu velosipedi necə yığacaq motor mühərrikini daha doğrusu yəni vels, hazır velosipedin mühərrikini necə yığacaq onu göstereceğim. Öncə tanış olaq aletlerle yəni içindən çıxan rüstlərimizdən zapsaslarla Porsche falan çən, bak bu qaz vermək üçün tutacaqlar yəni biri qaz vermək üçün biri sadə tutacaq. Bu muxtadır əsas yəni bunsuz olmaz. Muxta və yaxud da tormuz. Bu koruyucudur sebepten bahar bir bu sebebi tənzimləyir. Bu ehtiyac yoxdur heç buna. Aha bu sebebi əsas məsələ sebep. Bu glüşit eldir. Yani üstü çıxmaq üçün. Yani elə belə oyuncaq yığmırıq. Yani əsl isə deyim burada yani motor motosikletdir bu qayka falan. Əsl yani burada biz motosikletdən söhbət edirik. Bu şunurdu. Bu da gördüğünüz gibi burada filtre, baka lazım olan bir şeyler var. Bu da motorumuz, əsas motor, 80cc motor. Çox belə ağır da buradan belə görsəmə baxmayın, çox babat. Yəni bunlar bir-bir, bura biz, yəni qoyaq bu, yəni Vespet'in öz əlavə çarxıdır motorun Vespet'e qulaşdıracaq sebe görə. Gördüğünüz gibi, indi inşallah asas da başlayaq yığmağımıza. Yəni onu da deyim ki, motor, Vespet budur. Mən özüm düz yığmamışam, yəni baxmışam, yığmamışam, sonradan başqa velosiped üzərində yığmışam, yəni budur. Mən ilk dəfə xam idim deyə bilmirdim. Yəni, sonradan, yəni siz də yığa bilərsiniz, rahat əl qabiliyyətiniz olsa, yanında bir də böyük olsa, rahat bir daha sarar. Gördüyünüz kimi velosipedin arxa təkərini gördüyünüz kimi açma. Ən aşağı velosiped, yəni 26 olmalıdır, 24-lərə olmur. Bu da buradan belə görürsən ama 26'dır. Bir de qabaq maşa var ya, qayçı. Yəni qabaq təkəri saxlayan. Amortizator rol olmalıdır. Bunda sadədir gördüyünüz kimi. Qabaq rolun aşağısı amortizator rol olmalıdır. Diqqət yetirsəz artıq arxa bir təkəri açdıq. Əsas məsələ arxa təkəri üzərində olmalıdır. Bir de arxa təkərin tormuzu falan hər şey, yəni ipotemlik falan normal olmalıdır. Bunu sıfırdan belə baxın açırıq ən aşağısından, çarxın yanından. Açırıq bunların hamısını. Elə yaxşı-yaxşı. Biraz da təzələşmişəm. Videonu sonradan səsləndirəm ki, yəni daha yaxşı sizin üçün olsun da. Yəni, bir də vaxt getməsin. Darıxmayasınız videoya baxanda. Aha, görürsünüz ki, belə birinə bir-bir belə açırıq fırlayıb. Yəni, daha ətraflı da göstərirəm. Çox da təzələşdirməmişəm, görə bilərsiniz. Aha, görürsünüz ki, təmiz çıxdı. İçi oldu bomboş. Aha, indi əsas məsələ baxın. Bu çarxdır, motorun çarxı. İçində olan qaykalar, bolt qaykalar. Aha, bir de bu rezinler, yəni əsas məsələdir. Bunları belə ortadan kəsirik dostlar. Çünki ora sıxışdırmaq üçün deyəcəm niyə. Aha, gördüyünüz kimi kəsdik. İki dənə olur da bundan. Aha, belə kəsdik. Birində bunun bir təkərin biri solundan, biri də sağından eləmək lazımdır ki, yəni bu rezin belə olmağa baxmayın, bərkdir. Özündə bir motoru velosipedi alsanız görəcəksiniz yəni. Motoru. İndi bir-bir bunu baxın qaykalarla bərkitmək lazımdır. İndi bir-bir bunu bərkidək. Yəni də deyirəm bu əsas yəni bir çətin məsələləri buradır. Yığmaq ümumiyyətlə gərək belə deyim əl bacarığınız ola yəqin ki yəni alanda onu deyirəm böyüklə olun ki birdən sizə zəif ola bilər əl bacarığı böyüklə rahat yığa bilərsiniz. Əsas məsələ diqqətçi yəni bir-bir buradan baxın bağlayırıq. Sonra bunu belə qoyub yenidən bolt qaykalarla bağlayırıq. Belə üsulla yəni belə yolla bunu axıra qədər belə bütün qaykaları bağlayın. Özləri üçün bunun içində var hamısına uyğun artıq da var hələ. Yəni durub birini ikisini saxlayıb o birisləri yəni 2-3 dənə bağlayım söhbət olmasın. Hamısı bağlanmalıdır. Gördüyünüz kimi indi əsas indi içində patemlikin taxtı və spetin özünün
Yani çox da danışmadım, video sürətləndirdim və sizə göstərdim. Gördüyünüz kimi hər şey hazırdır. Bir dənə əlavə çıxaq qoyuldu. Bu hissə hazırdır. İndi qaytarırıq bunu ev üstünə. Gördüyünüz kimi evin vəzifəsini özündə normal sadə həmişə kimi təkərinizə bağlayırsınız. Səpinizə taxırsınız. Onun kimi taxdıq. İndi və botlarını sıxaq. Bəli, bax gördüyünüz kimi bak, bu benzin tökülən bakdır, mühərrikin bak, bu da gördüyünüz kimi onun qapağıdır. Baxın, qapağını otuzdurmalıdır, yəni baxın, çak bir səsi işləyəcək, yəni şak elib oturur yerinə. Bunun öz hasarı da var içində hatta, bu isə filtrdir, yəni bak filtr. Bir işçi birdən zizibil keser eləyər, o bu krantıdır, krantın ağzındadır, yəni o benzin krantının ağzındadır filtr. Filtr 2 dənədir. Bir bunun üstündə, bir də indi qıraqdan görəcəksiniz. İndi bu bura bağlanır, çünki buradan benzin belə deyə, yəni xaric olunur. Aha. Gördüyünüz kimi benzinə bağladıq. Xırda zastasları çox adam itirir. Bunu belə sıxırıq ki, yaxşı olsun. Çox adam itirə bilər, nə bilim, balacadır deyə düşə bilər klokdan, yəni. Aha. İkincisi isə deməli bunlardır. Bunları belə bağlayırıq. Yəni bu velosipedin ramasına bağlayacaq bunu. Aha. Ramasına bağlayanda daha yəni sıx otursun, çünki buna bağlayırlar ramasına. Birinci bunu buradan keçirdək. Bəli, indi baka gördüyünüz kimi gətirək, yəni üstünə bağlayaq və isbətin, baxın bura bağlanır. Çox adam bilmir rama nədir. Bura bağlanır bak. Gördüyünüz kimi. Və bu da motordur. Motorun yəni velosipedi taxmağa alsan da əsas onun üstünü quraşdırmaq çətindir. Və bunu da çatdırım ki, tokların hamısı deyərsiz ki, birdən plus minus ayrı olar. Yəni, başa düşənlər bildi mən nə demək istəyirəm. Yəni, ikisində də plusdur, ikisində də minus. Yəni, tokların istədiyiniz kimi birləşdirə bilərsiniz. Aha, gördüyünüz kimi indi bunun üstündəkiləri açaq, yəni, velosipedə birləşdirmək üçün. Baxın, bunun belə botları var, açıb velosipedə birləşdirəcəyik. Toklarına da nə var, yəni, qısaltmayın, kəsməyin, heç eləməyin. Heç nə motorla işiniz olmasın. Bunu da özüm səsləndirirəm ki, yəni başa sala-sala eləyim. Bəziləriniz ola bilər ki, bəlkə də bu video xeyrim dəyər videoyla. Baxıb, deməli, vura bilər, kimsə qoşdurmaq istəyir. Baxın, gördünüz ki, bunu belə qoyuruq velosipedin orta hissəsinə. Və buradan boz qayğılara bunu başlayırıq sıxmağa. Bəli, indi gəldi motorun sepinin rolikinə, yəni tənzimləyicidir bu. Motorun sepi bəzilərində uzun olur, yəni tənzimləyir. İndi bunu biz, əgər uzun olsa qısaldacaq. Yəni, bunu açmaq lazımdır birinci, yəni əsas açıq yerinə. Çünki, birisi motoru taxmaq üçün açmaq lazımdır. Çünki motorun sepi çarxı içindədir. Digər çarxın biz yerləşdirdi təkərə, indi izlədiniz. Digər çarxı da motorun içindədir. Baxın, bu hissəni açırıq. Öz açarı yəni, bəzilərində olur, içində bəzilərində olmur. Yəni, taplan açardır. Şestikranik dedirlər bundan. Yəni, taplan açardır hər yerdə. Yəni, olmasa da yəni, 31 qiymətə taplar. 1 manada, 2 manada, 1 manada ali qəpik. Aha, gördünüz ki, bunu bir-bir açırıq buradan. Aha, baxın. Bu muftasıdır. Yəni, muftanı bura birləşdirəcək. İndi, qabaqda izləyəcəksiniz. Bunun təzim. Baxın, gördünüz kimi ikinci çarx bunun içindədir. Bax, budur. Yəni, motoru qaz verəndə o çarx, qara çarx fırlanacaq, motorun öz çarxı və o bir şey çarxı da fırladacaq. Bəli, bunun öz hasarı amma 100% olur içində. Baxın, salırıq və aftyorkanından fırladacaq kimi fırlayırıq və bu içində salırıq. Biraz çətinlik edə bilər, amma yəni sol tərəfə, sağ tərəfə eləməyin. Sol tərəfə fırlayırsınız. Bir də sağ tərəfə eləyərsiniz, içində patimlik falan zərər ola bilər. Bunu belə elədiniz. İndi baxın, içərdən də bunu belə keçirdiniz. Əssalam. Baxın, gördük ki, burada məsəl üçün rolikdə qoyacaq. İndi rolikə görəcəksiniz, hara qoyacaq. Bunu bura birləşdirir, səpi bir-birinə. Bəli, hazırdır. İndi, baxın, rolik var, bunu deyirdim. Bu tənzimləyicidir. Yəni, uzun səpi olanda tənzimləyir. Bəzilərində rolik olmur. Yəni, olur, yəni, bəzilərə özləri qoymurlar. Məsəl üçün, mən rolik yığışdırmışam, rolik yoxdur məndə, çünki səhvin qısadır, ehtiyac yoxdur rolika. Baxın, rolik bunu tənzimləyir. İndi gördünüz, yəni, görürəm ki, məsəl üçün, uzundur burada, səhv çox uzundur.
İçindən üstə həmişə çox uzun verirlər. Aha, bunu kəsdi gördüyünüz kimi indi bu roliklə yenə də qoyaq. Məndə lap qısa deyil, rolikdə ehtiyac yoxdur da. Bu yəni başqasıdır, mənim vəsifətim deyil. Aha, gördüyünüz kimi tapqa dar vəziyyətdə qoyduq. Bir də onu deyim ki, yəni mənim vəsifətim görmək istəyirsən, sürüşünü falan necə sürülür, necə xodlanır, hər bir haqda məlumat açıqlama hissəsində qoyacağam, yorumlarda da linki qoyacağam, girib oradan izləyə bilərsiniz. Yəni rahat necə sürülür, necə qurlaşdırılıb, hansı qurlaşdırma var bu dedi, yəni tam. Və gördüyünüz kimi bura yəni qəşə full vəziyyətdə hazırladıq, yəni ləzzətlidir. Bir də sepi yağlamaq yaddan çıxmasın, yəni yığandan sonra vəsifəti sepi yağlamaq. İndi bunu da belə geri qaytarıb bu botları bağlayırıq geri. Aha, gördüyünüz kimi bu da sveçadır, yəni içində olur hamısı sveça. Yəni qıraqdan sveçalı bağlamayın, bağlayın. Yəni bu xarab olsa, bu da xarab olma, yəni zavaskoy dediyə çox uzun müddətdir gedir. Mən hələ dəyişməmişəm, yəni 2 ildir mən işlədirəm, hələ də dəyişməmişəm. Çox əladır. Aha, gördüyünüz kimi bu toklar bir-birinə bağlanan, fərqi yoxdur hansısına. Yəni yenə dedim, ikisi də plus, ikisi də minusdur. Bu akkumulyatorumuzdur və akkumulyator burdan bir üzü keçəcək sveçaya. İndi bunu da bağlamaq üçün botlar var içində, hamısı var artıqlaması ilə. İndi bunu bura bərkizdik. İndi bərkidən quliş deyilir. Bərkidək, gördüyünüz kimi əsas məsələ quliş deyil, yəni tüsü çıxmaq üçündür. Aha, indi bu quliş deyilir, burasını açırıq motorun. Baxın, deyəcəm sizə. Bəzilərinizdə, onu da deyim, vəsibətinizin pedalı motora dəyir. Bəzilərində, məndə dəyirdi. 1 manat verdim, çox da yox, yəni xərcə çıxmayacaq. Dəmirçiyə verirsiniz, onu 2 dəqiqə svark edib, bir damcı əyir pedalı sol tərəfə və salam. Yəni məndə sağ tərəfdən dəyirdi, yəni, sol tərəfdən dəyirdi, yəni sol tərəfə əydi və salam. Aha, indi gördüyünüz kimi də bu quliştəyi bura taxdıq, yaxşı sıxırıq bu quliştəyi. İndi isə akkumulyatoru vəzifətin ramasına, dəmirinə bərkidək. Baxın, indi gördüyünüz kimi Porsche-nin də bu, belə mən Porsche kimi tanıyıram bunun adını. Gördüyünüz kimi Porsche-ni motorun bu hissəsində keçirib, yaxşı-yaxşı sıxırıq, yəni bunu yaxşı sıxmaq lazımdır. Bu da şlanqıdır, hər hamısı içində şlanq olur və şlanqın da bir üzünü ora taxırıq, yəni benzin bakdan gələcək. İndi ortasını kəsməliyik, çünki filtr demişdim sizə, girən filtr olur. Biri içində idi, ən birinizi görmüşdünüz, biri isə burada. Bunu belə yaxşı bərkidirik. Aha. Və indi keçdiyiz öz məsələyə, öz mufta, muftasız yəni olmazsa olmaz. Muftasını belə roldan sallıq, əgər öz tutacaqları varsa rezindən onu çıxardacaq, çünki motorun içində tutacaqlarını verib, tutacaqlarını da baxın, biri qaz üçündə ağrətdə, çıxacağında ağrət keyif, o qaz üçündə. Bu mufta üçün gedirsin, bunu buradan belə boşaldırıq, bot qayqasını saxlayırıq. Gördüyünüz kimi baxın, mıcizdə belə tros var, trosu bu çıxacağı salıb, əssalam, hazırdır, bir dənə bunu da belə bağlayırıq. Yenə də deyirəm, sürüş qaydası falan açıqlamada qoyacağım, yəni tam izahı var, baxa bilərsiniz. Gördüyünüz kimi bu trosu gətirdik, burada yumru deşikdən keçirdirik və burada baxın, motorun içində çarx var idi, oradan da keçirdik, şurubla. Özünüzü tənzimləyərək bunu bağlayacaqsınız. Motor görəcəsiz ki, mufta yəni yaxşı gəlir. Bəli. Sonra əsas məsələ ilə budur. Tək bunu bağlamaqdan iş qutarmır. Bunu buradan çıxardırıq. Bunu taxmaq üçün göstərmişdik. Gördüyünüz kimi bu Porsche-ndə Porsche-ni açacaq və indi qaz vermək bu yerdə olacaq. Qazın trosu olacaq, yəni toklu tros. Gördüyünüz kimi. Və bu trosu keçirəcək bu Porsche-nin içindən. Baxın, yəni, özünüz baxın, mən sizə nə qədər başlasam, özünüz baxsaq daha yaxşı olar. Diqqətlə baxın, gördüyünüz kimi haradan keçirdim. Yəni, onun adları yoxdur, necə deyim, haradan keçirdiyimi. Özünüz baxın, gördüyünüz kimi keçirdik və axırda dartlı vəziyyətdə bura bağlayırıq. Bura bağlayandan sonra da tam sıx bağladıq, görəcək. Bu isə digər ucudur. Digər ucunuza baxın, bura keçirəcək və
Bu gördüğünüz kimi sıxıcı var burada. Yani motoru söndürən, yandıran düymə falan. Bunlar belə şurup vasitəsilə birbirinə bağlayıb buradan ayırırıq belə. Bu da rol tərəfə bağlanacaq, qalsın yanına. Aha, gördüyünüz kimi bu tros var ya, qaz tərəfində keçirsən. Bax, bunun içindən keçməlidir. Yəni, hökmən bunun içindən keçməlidir və keçərək fırlanmalıdır. Yəni, onun lezvası var, bağlayırlıq, yaxşı, bərk qalsın deyə. Sonra, təzisə necə var, eynisi kimi şuruplarını yerinə qaytarıb bağlayırıq. Tok sistemində gördüyünüz kimi, hamısı üstündədir. Hazırdır və sizə gördüyünüz kimi qaz verəndə, yəni pujin kimi geri qayıdır və salam, dartır. Bəli, Porsche-ni yerinə bağladıq və filtrini taxırıq və tokları da necə gəldi birləşdiririk, yəni fərqi yoxdur. Və salam, bitdi. Sülmə qaydasında yorumlarda linkdə qoydum, girib oradan izləyə bilərsiniz. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın.